Dostlar, xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Qəşəng qaçdım sağlığınıza. İndi isə dənizdəyəm. Bir dənizə də girək. Dostlar, fevral ayının 15-də Allah qoysa növbəti yarışımız olacaq. Yarışımız Xankəndi Ultra Marafonuna hazırlıq məqsədi ilə Bakı dünyanın idman paytaxtı ili münasibəti ilə Allah qoysa 55 kilometr ultra marafon, 15 kilometr qaçış və 10 kilometr və 5 kilometr idman yerişi olacaq. Allah qoysa tezliklə qeydiyyatımız açılacaq və ona görə də gəlin, bax elə bu dənizin qırağında qaçaq, hazırlaşaq Xankəndi Ultra Marafonuna. Dəniz çox gözəldir, qəşəngdir. Bəh, bəh, bəh. Buradan bütün akulalara da salam olsun. Oh, eşek. Özünüzə yaxşı baxın. Tez-tez dənizə gəlin.